Ata sevgisi ilə böyüməyən qızlar həmişə sevgi axtarışında olur. Ata sevgisi görməyən bir qız uşaqkən oyuncağını deyil, atasının sevgisini itirir. Ona görə də böyüyəndə kim biraz gülümsədi, kim biraz canım dedi, düşünür ki, bəlkə bu məni yarım buraxmaz. Ona görə də sevilmək üçün həmişə çalışır. Səsini çıxarmır, qırılır, amma heç nə demir. Təkcə qalmasın deyə hər şeyə dözür. Sadəcə içində bir boşluq var. Adı ata sevgisidir və heç nə ilə doldurulmur. Ata sevgisi görməyən bir qız oğlana sevgili kimi yox, ata kimi sarılır. Çünki hələ də sevilmək istəyir. Uşaq vaxtı sevilmədiyi kimi. Ona görə də qırılır, tez bağlanır, tez əzilir. Bir qızı mən səni çox sevirəm qızım demədən böyütmək elə bir cəza verir ki, o özünü heç vaxt xoşbəxt hiss edə bilmir. Və çox vaxt heç bir kişi onun içindəki qız uşağını sağalda bilmir. Uğursuz münasibətlərin, xoşbəxt olmayan qızların təməlində sevgi verməyən atalar dayanır.